Hansı aydakı R hərfi yoxdur? Maydı, iyun, iyul, avqust aylarında. Aha, 28 ildir yeyirəm mən. Biz ailəmiz hamımız yeyirik, bizə heç nə olmur. Sənə heç nə olsun olan deyil. Sən nə isən heç nə olan deyil. Sağ ol. Yəni göbələyi də yeyirsən, göbələlərin növü var da yeməli. Onlar da yeyirsən, sən heç nə olan deyil. Mən buna əminəm. Dedim və qeyd edək ki, hətta belə bir söhbət gəzirdi ki, bu aylarda, yay fəslində balıqların kürü qoyan zamanıdır. Ona görə bu sözü dedilər ki, insanlar balıq tutmasınlar. Və bizim qonağımız oradan, mən bu sözü deyirəm bayaqları, danışırıq efirdən kənar, qonağımız da... O deyil. O deyil. Gel qonağımızı təqdim edək. Gedir. Ağa Salamov bizim qonağımızdır. Azərbaycan Milli Kulinariya Assosiasiyasının İdarə Heyətinin Ukrayna Kulinar Birliyinin üzvü, Türkiyə Şef Aşçılar, Şef Aşçılar Dərnəyinin Azərbaycan təmsilçisi, qida texnologu. Xoş gördük sizi. Ağa xoş gördük, sağ olun. Maşallah, belə baxıram ki, bütün dünyanın əlaqəmiz var sizin. Bəli, Azərbaycanlı olmaq o deməkdir ki, bütün dünyanın əlaqəsi olmaq deməkdir. Azərbaycanlılar zaten hər yerdə öz sözlərini deyirlər. Ağa bəy, biz bu balıq mövzusunda çox mübahisə edirik və belə başa düşürəm ki, bizim heyət deyəsən bu mərcdə biri digərinə uduzacaq, burada belə yaxşı qonaqlıq ətri gəlir. Ona görə siz bizə deyin görək ki, bu yay aylarında, hansı ki o bir deyim var, rı olmayan aylarda balıq yemək düzgündürmü və yaxud da düzgün deyilsə niyə düzgün? Gün deyil. Yeyənlər də mənim kimi yeyənlər nəyə diqqət etməlidir? Rı aylarında deməli balıqların kürü qoyduğu vaxtdır, o doğrudur. Yəni adaşım bayaq vurğuladığı kimi sizinlə orada razıyam ki, kürü qoyur. Məsələn, çapaq balığı kürü qoyduğu bir vaxtdır və Ekologiya və Təbiət Sərvətlər Nazirliyi də o ərəfələrdə balıq tutmaq qadağası edir və düzgün deyir. Amma təhlükəli olmağına gəlincə heç bir təhlükəsi yoxdur. Yəni, nəzərə alsaq ki, okeandan tutulub gələn balıqlar da var. Yəni, ondan sonra dəniz məhsulları, ümumiyyətcə yay aylarında R hərfi deyirlər ki, R hərfi olanda yemək olmaz. Mən onun əksini fikirləşirəm. Nəyə görə? Çünki hər bir şeyin elmi tərəfi var. Yəni, elmi tərəflə yaxınlaşanda baxırıq ki, heç bir təhlükəsi yoxdur. Məsələn, biz balığı aldığımız yer, yəni mənşəyə məlum olmalıdır ilk öncə, biz balığı haradan alırıq? Əgər biz balığı 8 saatlarla, 6 saatlarla açıq piştaxtanın üstündə, düzgün şəraitdə olmadan, hava damcı yolu ilə gələn bakteriya və viruslar ilə təmasda olan balığı alıb gətirib evdə istehlak edəriksə, təbii ki, zəhərlənmə də qaçılmazdır. Qulağına baxmalıyıq, ağa bəy. Yox, o, mən də ora gəlir, tək qulaq yox. Mən fikir verəm, çox mütəxəssislər ancaq qulaqdan yapışıblar o qəlsəmlər. Xeyr, yəni qəlsəm tək qəlsəm deyil. Balığın gözü də qabarıq olmalıdır, batmalı, o yerinə mən gələcəm, pulların da artısız pulu çıxmamalıdır. Qarnı şiş olmamalıdır, əlbizi bastığı zaman onun, deməli... Yumuşaq... Bəli, yox, xeyr, bərk sərt olmalıdır. Hədə yumuşaq olmamalıdır. Həmən o batıq geri qayıtmalıdır və öz yerini almalıdır ki, balığın təzəliyindən xəbər verir. Və balığı düzgün emal etmək lazımdır. Yəni, biz tutaq ki, təzə bir balıq aldıq, gətirdik evə. Biz onu 2 saat ərzində, 3 saat ərzində... Bütün balıqlar aiddir bunlar. Bütün balıqlar, ümumiyyətcə, dəniz məhsullarına aiddir. Nəyə görə civəsi çox olan məhsullardan danışmırıq ki, belə deyək də, şəhərə yaxın olan hissədə yaşayan, məsələn, belə deyək, yaşayış yerinin ərazisində olan dənizin yaşayış yerinə yaxın olan hissəsində balıqlar, məsələn, civə ilə çox olur bədənlərində olan civə və yaxud qabıqlı dəniz məhsulları var. Krevetkalardır, ondan sonra stakozlardır ki, bunlar... belə deyək, filtrləyib qidalanırlar dənizi ki, bu da ağır metalların əmilməsinə gətirib çıxarır. Yəni, civədir, sink kimi metalları əmirlər və bunların bədənlərində civə olur. Ona görə də yaxşı olar ki, balığı dənizin ortasından, tən ortasından gelib tutub ovlamaq lazımdır. Lötkə ilə. Botkin. İndi nə olub ki, indi mən də durum ortada sizi arzu tutum. Emaldan danışırdıq, yarımçı qaldı. Deməli, o emal düzgün olunmalıdır. Yəni, hansı şəraitdə olunmalıdır. Balıq taxtası ayrı olmalıdır. Balığın bıçağı da ayrı olmalıdır. Bu bir. İkinci, balıq emal olunan kimi 2 saat ərzində bişirilib yiyilməlidir. Maksimum 3 saat ərzində. Nəyə görə? Çünki 3 saatdan çox otaq temperaturunda qalan balıq mikroorqanizmalarla çoxalır ki, yəni bu da zəhərlənmələrə qədər getmiş. İstihlakçı balıq alarkən bunlara mütləq şəkildə diqqət eləməlidir. Təbii ki. Mənim
Mənim sonra atam, nələr var ki? Sonra o var ki, buzlu balıq məsələn alıblar. Aha, çox buzlu balıq. Məsələn, buz, gedib, yox da təzə balıq, yox da buzlu balıq alıb. Aha. Əgər o balığın rəngi solubsa, ona almaq lazım deyil. Nəyə görə? Çünki artıq bir dəfə bunun buzunu açıb təzdən bir də dondurublar. Yəni, sata bilməyib, ola bilər, ikinci dəfə dondurulma ehtimalı var. Amma evə gətirdiyimiz zaman görürük, məsələn, təzə balıqdır da. Amma əsasən, donmuşdur. Akyan balıqları olur da, bu cür donmuş onun donunu balıqlar. Açandan sonra da ikinci dəfə dondurmaq olmaz. Və ev şəraitində saxlama qaydaları da var. Aa, evdə hətta bu etmək olmaz. Ağa, biz Neftçalılar, Ağa bəy və hörmətli həmkarım Ağa, biz Neftçalılar adətən belə eləyirik. Yəni mənim atamın məşhur bir sözü var, deyir ki, balıq gəl tutuldusa, sudan çıxdısa, onu o dəqiqə içini təmizləyib yemək lazımdır. Yəni buzluğa girən balıqla girməyən balıq dad arasında çox böyük fərq var və buzluq dadında fərq bir o qədər də mən deməzdim, amma keyfiyyəti ətində fərq olur. Bəli, keyfiyyəti aşağı düşür. Baxın, balıqlar belə deyim də nə ilə qidalanırlar? Dəniz yosunları ilə. Görün balığın tərkibində nə qədər xeyirli maddələr var. Bəli. Məsələn, insan orqanizminin istehsal edə bilmədiyi omega 3 var balıqda. Hətta insan orqanizminin istehsal etdiyi, yəni çatışmayan D vitamini var balıqda. Deməli D vitamini necə yaranır? Ultrabənövşə şüalarla, yəni günəşin ultrabənövşə şüaları ilə xlorofillər, yəni xlorofil tərkibli yosunlar əmələ gəlir dənizdə və balıqlar o xlorofilləri yediyi zaman bədənlərində D vitamini 1960-cı illərə qədər bunu Sovet dönəmində yaşayan insanlar bilirlər. Mən o vaxtdan danışmaq ixtiyarım yoxdur. Ya, sadəcə araşdırmama görə bilirəm ki, vərəm xəstəliyi, tuberkuloz xəstəliyi geniş yayılmışdı və bunları müalicə etmək vaksin yox idi. Çox çətin idi. Bunlarda iki müalicə deməli tədbiri görülürdü ki, bunlardan biri günəş vannası idi D vitamini üçün və biri də balıq yeməyi. Çünki bu insanları həyatda qalması üçün bunların bədənlərində D vitamini vacib bir vitamindir. Nəyə görə? Çünki D vitamini zəif olan insan həmin xəstəliklərə qarşı, məsələn, koronavirusa qarşı da dözümlü olmur. Və bu da ölümlə nəticələnə bilər. Odur ki, balıq istehlakı fərqi yoxdur hansı aylar olur olsun. Sadəcə olaraq onun, yenə deyirəm, mənşəyə məlum olmalıdır, istehlakı düzgün olmalıdır. Yəni, emalı da düzgün olmalıdır, bişirmə qaydaları da düzgün olmalıdır. Məsələn, çiğ balıq yemək olmaz. Olmaz. Yəni, bişirmə qaydası nəcür olmalıdır? Suşilərdə məsələn saşimilər var. Mən çiğ balıq deyəndə indi sualım fikirləşir ki, çiğ balığı kim yiyir? Saşimilər var məsələn suşilərdə. O saşimilər çiğ təqdim olunur müəyyən restoranlarda. Yəni bu düzgün deyil. Düzgün deyil o. Xeyr, təbii ki, düzgün deyil. Belə çıxır ki, suşilərin tərkibində olan o balıqlardan istifadə etməyin də özünün suşilərdə qaydası una var. Məsələn, ilan balığından da una gedirlər onlar. İlan balığından da istifadə olunur. Onun heç bir qorxusu yoxdur. Sadəcə olaraq qida rasionunu aşmamaq şərti ilə. İnsan qida rasionuna gəncə onu da deyim ki, hər bir insan il ərzində 18 kilo minimum balıq yeməlidir. 18-20 kilo vacibdir. Yəni, bu da həftədə 3 dəfə balıq istehlak etmək məcburiyyətindədir. Amma suşilərə danışırdıq. Suşilərdə də unagi var, salmondan istifadə olunur. Salmon gözəl balıqdır və omega 3 ilə zəngindir. Bayaq dediyim kimi xlorofillərlə də qidalanan balıqdır və ən yaxşı balıqlar da xlorofillə qidalanan və soyuq sularda yaşayan balıqlardır. Ki salmon balıqları da o balıqlar sırasına daxildir. Və biz mən bilən Yaponlar ümumiyyətlə yeməyə diqqət edirlər. Yəni sizin dediyiniz faktlar varsa bu halda vəziyyət tam dəyişə bilər, amma faktiki olaraq Yaponların uzun ömürlüyə görə dünyada ilk yerlərdə dayanırlar. Başa düşürəm. Amma mühit deyilən bir şey vardır. Yəni bizim yaşadığımız mühit isti mühitdir. Doğru mu? Biz öyrəşməmişik. Yəni bizim adət ənənəmizdə o yoxdur. Mədəniyyətimizdə də yəni çiğ heç nə yeməmişik biz. Bizim mədəniyyətimizdə kebab, şiş, mangal, təndir formada olur. Ümumiyyətlə Türk xalqlarında çiğ balıq, çiğ ət yemə mədəniyyəti o qədər inkişaf etməyib. Bir qədər mən çalışıram məsələyə elmi tərəfdən yanaşım. Çünki nəyə görə bu çiğ bişməyən balıqların tərkibində məsələn, elə bir mikroorqanizmlar var ki, onlar bişəndə məhv olurlar. Müxtəlif bakteriyalar olması daha. Ona görə də yaxşı olar ki, bişirib, yəni düzgün şəkildə fərqi yoxdur. Sobada olsun, tavada olsun. Yəni tavada qızartma da yəni çox düzgün deyil. Ən sevdiyiniz balıq növü? Tuna. Və yediyiniz? Tuna. Tuna balığı. Tuna balığı. Bəli.
o da səhv etməsə bir çox halada bişməmiş variantda təqdim olunur. Bəli, o da marine edilmiş. Hətta bu yaxınlarda 3,1 milyon dollara satıldı. Deməli bir siz almısınız. Sushi restoranının rəhbəri olan sağ əli onun mənim başıma gedib onu alardım. Ağa sən nəyi sevirsən? Bunu siz vermişdiniz 100 faiz. Sən hansını sevirsən? Açığı müxtəlif balıqları sevirəm. Ən xoşuma gələn balıqlar sümüksüz balıqlardır. İstənilən sümüksüz balığı sevirəm, açığı deyim. Okean balıqlarını çox bəyənirəm. Təşəkkürlər, minnətdarıq sizə, bizim qonağımız. Biz bu günləri balıqlardan danışdıq. Balıqlardan əsasən Nübar danışır həmişə. Balıq yeməyə doğrudan çox cəhd edin və balığı necə dadlı bişirmək lazımdır bunu bir qədər iddialı olacaq, amma doğrudan da yəni bu belədir. Bu Neftçala Salyan bölgəsindən maraqlanın, ən qəşəng, ən dadlı balığı məhz bizim o tərəfli insanları bişirir. Çox iddialı oldu. Nəysə, keçək növbəti sujetə. Təqvim. Davam edirik təqvimlə.